Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Həqiqətən də Rusiya-Ukrayna savaşı bu bir il ərzində dünyanı dəyişdi. Elə əhəmiyyətli şəkildə dünyanı dəyişib ki, bizim coğrafiyanda əhatə eləyir və ona görə də qətiyyən təsadüfü deyil ki, xalqımız da bu savaşı çox diqqətlə izləyir. Bu bir ilin tamamını dəyərləndirən zaman mən detalları kənara qoyuram, sizin də təklif etdiyiniz kimi. Yalnız ən ümumi, ən mühüm, strateji xarakterli nəticələrin altını cızmaq istəyirəm. Əvvəlcə Rusiya baxımından. Rusiya nə məqsədlə bu savaşı başlatmışdı? Güya NATO-nun Rusiya sərhədlərinə yaxınlaşmasının qarşısını alacaqdı. Ukraynada özünün oyuncaq hökumətini quracaqdı. Ukraynanı Belarusla birlikdə gələcəkdə qurmaq istədiyi SSR2 layihəsinin nüvəsinə çevirəcəkdi. Özlərinin dediyi kimi Ukraynada demilitarizasiya eləyəcəkdilər. Yəni hərbsizləşdirəcəkdilər Ukraynanı. Faktiki gələcəkdə də Rusiyaya inteqrasiya etdirəcəkdilər. Yəni işğal eləyəcəkdilər. Planları bu idi. Dünya düzənini dəyişmək istəyirdilər. Artıq yenidən dünyada ikinci bir super gücün yarandığını bəyan eləyəcəkdilər öz aləmlərində. Amerikanın liderliyi etdiyi hal-hazır ki, dünya düzənini dəyişəcəkdilər. Dünya düzənini dəyişdilər, amma tam əksinə. İndi baxaq görək, Rusiya belə bir böyük ümidlə, inamla savaşa başlamışdı. Bir ilin nəticəsində nələrə nail oldu? Əvvəla, Rusiya çox ciddi şəkildə heç zaman olmadığı kimi təkləndi. Baxın, axırıncı dəfə elə bu savaşın birilliyi ilə bağlı BMT baş məclisində keçirilən səs vermədə 141 ölkə bir mənalı şəkildə Rusiyadan tələb elədi ki, öz ordusunu Ukrayna torpaqlarından Krımda daxil olmaqla çıxarmalısan. 141 ölkə. Bu qərarın əleyhinə Rusiya ilə birlikdə cəmi 6 ölkə çıxış elədi. Onlar da nə dövlətlərdir? Heç onlara dövlət də demək olmur ki. Hərbçi quldurların rəhbərliyi elədiyi Mali, Afrikada, Rusiyanın oyuncağı olan Suriya, Belarusdakı həmin o oyuncaq rejim, Lukaşenko rejimi, Şimali Koreya, Eritriya, bu şəkildə tamamilə dünyadan təcrid olunmuş ölkələr Rusiyaya dəstək verirlər. Hətta Rusiya ilə əlaqələrini kəsmək istəməyən bir çox ölkələr də ya bir tərəf qalırlar, ya Azərbaycan kimi səs vermədən qaçırlar, iştirak eləmirlər. Amma bu boyda dünyadan yalnız 6 ölkə Rusiyanın mövqeyini müdafiə edir ki, onların hər biri özü dünyadan təcrid olunmuş, heç bir nüfuzu olmayan ölkələrdir. Baxın, bax, bu birinci əsas nəticədir. Rusiya tam təcrid olunur. İkinci mühüm nəticə. Rusiya faktiki özünün o böyük ordusunu itirib. Əgər Rusiyanın haqqında bu savaşa qədər dünyanın ikinci ordusu sözünü ciddiyyətlə deyirdilərsə, indi dünyanın ikinci ordusu epitetini daha çox sarkazmla istifadə edirlər Rusiya haqqında. Balaca Ukrayna ilə savaşda bir ilin ərzində Rusiya ordusunun beynəlxalq ekspertlərin dəyərləndirməsinə görə 40% itirilib. Heç bir nəticə yoxdur. Bir ilin ərzində Rusiya əvvəllər işğal elədiyi torpaqların 50%-ni də artıq itirib. Və indi hücum potensialı tükənib. Sovetlərdən qalma o nəhəng raket ambarları vardı. Onların əksəriyyəti 70-80% tükədilib. Artilleriya ambarları vardı. 10 minlərlə artilleriya qurğuları vardı. Tanklar, BMP-lər, BTR-lər vardı. SSR-i vaxtı ilə NATO ilə savaş üçün bu qədər ehtiyatları toplamışdı. Onların hamısı tükədilib, bitmək üzrədir artıq. Amma savaşın heç bir sonu görünmür. Rusiya faktiki ordusunu bu savaşda itirib. Rusiya iqtisadiyyatını itirib bu savaşda. Trilyonlarla, dollarla ölçülür Rusiyanın iqtisadi maliyyə itkiləri. Rusiya neft-qaz bazarını itirib dünyadan. Texnoloji inkişaf imkanını itirib Rusiya. Və savaş günü bugün dayansa, bugün hələ gözlənilmir. Savaş dayanına qədər Rusiya daha çox itirəcək.
Amma günü bugün dayansa, yenə də Rusiyanın iqtisadi, texnoloji baxımından bərpa olunması çox böyük bir müddət tələb eləyəcək. Rusiya öz inkişafı üçün tələb olunan çox əhəmiyyətli resurslardan məhrum olub bu avantura ilə. Baxın, Rusiya baxımından bir mənalı şəkildə biz deyə bilərik ki, bəli, Rusiya həddindən artıq böyük iddialarla bu işə girişmişdi, çox böyük negativ nəticələrlə bu işi başa vurmaqdadır. Rusiya bu savaşda SSR 2 layihəsini bir dəfəlik olaraq itirmiş oldu. Bu iddiadan artıq imtina eləmək olmazsa olmazdı. Ukrayna ordusu döyüş meydanında həmin o SSR 2 şərti altında Rusiyanın imperiya qurmaq iddialarını məhv eləmiş oldu. Qərb baxımından savaşın ilkin və mühüm nəticələri nədən ibarətdir? Əgər Rusiyanın hədəfi qərbi parçalamaq idisa, o cüman edir ki, Avropada Rusiyanın neftindən, qazından çox asılı olan ölkələr ABŞ-la, Böyük Britaniya ilə ayaqlaşmayacaqlar və qərb parçalanacaq. Amma bugün ən mühüm nəticələrdən biri bundan ibarətdir ki, son 30 ildə heç zaman qərb ABŞ liderliyi ilə NATO, Böyük Yeddilər, Avropa Birliyi bu qədər birləşmiş şəkildə olmayıblar. Rusiyanın əsas hədəfi güya NATO-nu sərhədlərinə buraxmamaq idisa, nəticə nə oldu? Ukrayna artıq de facto NATO olur. Bütün silahlar, NATO silahları da artıq Ukraynada. Hava hücumundan müdafiə sistemlərindən, zirehli texnikaya qədər, artilleriya, yaylım atəş sistemlərinə qədər, hətta bu gedişlə aviasiyada olacaq. Üstəlik, Avropanın iki böyük bir coğrafiyaya nəzarət edən ölkəsi İsveç və Finlandiyada NATO-ya üzv olur və nəticə etibarilə NATO Rusiyaya daha da yaxınlaşmış olur. Avropadakı ABŞ qüvvələri 36 min nəfərdən 100 min nəfərə çatıb. Baltikyanı ölkələr, Şərqi Avropa ölkələri NATO-nun əsas güc mərkəzinə çevrilib. NATO ölkələri hamılıqla hərbi maliyyəni artırıblar, yenidən silah istehsalına başlayıblar. Məsələn, Almanya kimi pasifist bir ölkə yaxın 5 ildə 100 milyard avroluq müasir hərbi texnika alacaq. Polşa Şərqi Avropada böyük bir super dövlətə çevrilir. Təsəvvür edin, illik maliyyə büdcəsini 60% artırır. Uzaq Şərqdə Yaponiya 5 ilin ərzində 320 milyard xərcləyəcək yenidən silahlanmaya və Rusiya tamamilə təcrid olur. Güclənən NATO-nun böyük yeddilərin əhatəsində sıxılmış olur. Qərb bütün dünyada əsas söz sahibi olduğunu, iqtisadi gücündə, diplomatik siyasi gücündə, hərbi gücündə onun əlində olduğunu təsdiqləmiş oldu. Ukrayna perspektivlərindən bu bir il nəyə gətirib çıxardı? Əvvəla, savaşın gedişində savaşa-savaşa Ukrayna milləti yenidən formalaşdı. Ukrayna dövləti sınaqdan keçdi. Dünyanın ikinci ordusunu əzən Avropanı və bütün dünyada demokratiyanı və azadlıqları qoruyan xalq kimi bütün dünyada ən populyar oldular. Bugün Zelenski dünyanın yəqin ki, ən populyar siyasətçisidir. Ukrayna bu savaşın gedişində öz ordusunu NATO sistemi əsasında yenidən qurur. 10 minlərlə, yəqin ki, bu ilin ərzində artıq olacaq 100 minlərlə Ukrayna hərbçisi NATO təlimi görür, NATO silahları ilə silahlanır və Ukraynanın bütün silah sistemi olur NATO sistemi. Ukrayna hələ də yaxın zamanlara qədər xəyal etmədiyi Avropa Birliyinə namizəd statusu alır və Avropa Birliyi vəd edir ki, müharibə qurtaran kimi Ukraynanın bərpasını və onun iqtisadiyyatının və infrastrukturunun tam bir Avropa standartlarında qurulması üçün 500 milyard avrodan artıq vəsait sərf edəcək. Deməli, Ukrayna müharibə bitən kimi həm Avropa Birliyinə üzv olacaq, həm özünün iqtisadiyyatını, şəhərlərini, kommunikasiyalarını, infrastrukturunu Avropa standartlarında bərpa edəcək, həm də NATO üzv olacaq. Bu da Ukrayna perspektivindən və nəhayət savaşın bir ili bizim üçün, dünya üçün, demokratiya nəzərindən
ne demek oldu? Bu savaş hem de demokratiya ile avtoritarizmin savaşıydı. Hem de iki lider tipinin savaşıydı. Putin kimi her şeyi nezarette saklayan, neyi, ne zaman, necə etməyi bildiğini iddia eləyən, heç kimin sözünü eşitməyən, özünü hamıdan ağıllı sayan lider tipiylə, xalqı ilə hesablaşan, komandası ilə birlikdə hərəkət eləyən, ekspertlərə və ağıllı adamlara istinad eləyən Zelenski demokrat lider tipinin yarışmasından gedirdi söhbət. Lider tipi olaraq da avtoritarizm tək adam hakimiyyəti məğlub olur. Məğlubiyyətə məhkumdur. Bütün dünyaya nümayiş etdirilir ki, bu özünü çox ağıllı sayan, heç kimlə hesablaşmayan, nəyi, necə, nə vaxt etmək lazım olduğunu tək bildiyini güman edən liderlər öz dövlətlərinə, millətlərinə bəladan başqa heç nə gətirə bilmirlər. Onlar inkişafın qarşısındakı əsas əngəldirlər. Bu nümayiş olundu. Nümayiş olundu ki, hətta savaş kimi çox böyük intizam tələb eləyən, səfərbərlik tələb eləyən bir prosesdə də demokratiya daha effektivdir. Demokratik liderlər daha effektivdir. Onlar xalqla işləyə bilirlər. Onlar ictimai rəylə işləyə bilirlər. Onlar xalqın fikirlərini ümumiləşdirə bilirlər. Onlar xalqı və komandanı, ağıllı adamları dinləyə bilirlər. Ona görə onlar üstündürlər. Və nəhayət, beynəlxalq avtoritarizm bu savaşda öldürücü zərbə alır. Xüsusilə bizim coğrafiyamız üçün, keçmiş Sovet məkanı üçün Rusiya mərkəzli avtoritarizm bu savaşda fiziki olaraq əzilir. Və ona görə də Rusiyanın, Putinizmin aldığı zərbələr həm də bu coğrafiyada beynəlxalq avtoritarizmin aldığı zərbələrdir. Azərbaycan kimi ölkələrin müstəqilliyinin daha real məzmun kəsb etməsi üçün bu savaşda Rusiyanın məğlubiyyəti olduqca vacibdir. Azərbaycan kimi avtoritarizmdən əziyyət çəkən ölkələrin önünün açılması üçün, demokratiyanın önünün açılması üçün avtoritarizmin məğlubiyyəti zəruridir. Və bu baxımdan hesab edirəm ki, Rusiya avtoritarizminin Ukrayna çöllərində, düzənliklərində məğlub edilməsi bütün postsovet məkanındakı avtoritar rejimlərin də məğlubiyyətini sürətləndirmiş olacaq və dünyada həqiqətən də yeni bir düzən formalaşdıracaq. Amma Rusiyanın ümid elədiyi kimi avtoritarizmin meydan suladığı yox, avtoritarizmin sübuta uğradıldığı və demokratiyanın dünyada hakim gücə, hakim trendə çevrildiyi yeni bir dünya düzəni formalaşacaq.